2013-cü il yanvarın 16-sında, təxminən saat 14:30-da Rusiyada və ümumiyyətlə dünyada Detxasan kimi tanınan Aslan Usayana sui-qəsd olunub. Rusiya mafiyasının lideri həmin vaxt qəbulunu tamamlayaraq can güdənlərin əhatəsində Lyuberskidəki qəsr kottecinə yollanmağa hazırlaşırdı. Killer qarşı tərəfdəki binanın çardağında gizlənərək xaç atasının restorandan çıxmasını gözləyirmiş. Güllə Aslanın boyun nahiyəsindən dəyib və ağzından çıxıb. Can güdənlərdən biri çardağa tərəf atəşlər açsa da, artıq gec idi. Qatil aradan çıxmışdı. Qətil köhnə Fayton restoranının qarşısında baş verib. Qeyd edək ki, bura Detxasanın sevimli məkanlarından biri olub. Hətta qanuni oğrunun qərargahında məhz həmin restoranda yerləşdiyi bildirilirdi. Bu sayca Detxasana qarşı 4-cü sui-qəsdir. Bundan əvvəlki hadisədə xəstəxanaya çatdırılan Detxasanın həyatını xilas etmək mümkün olmuşdu. Həmin vaxt Moskvanın ən yaxşı cərrahları işə cəlb olundu və bu özünün müsbət nəticəsini verdi. Cəmi bir həftə sonra Detxasan kritik vəziyyətdən çıxaraq həyata qayıtdı. Versiyalar, qətildə Slavyan Əli. İş burasındadır ki, 2004-cü ildə Usayan, tərəfdaşı olan Avtandil Kobaşavedziyə tapşırmışdı ki, Uralmaş və Center qruplaşmasının əməlləri ilə maraqlansın. Həmin qrupların liderləri Aleksandr Xabarov və Aleksandr Varaskin xaç atasının konfrontasiyada olduğu qanuni oğrular Karo və Trofa ilə isti münasibətdə işləyir. Dedi saya salmırdılar. 2005-ci ildə Xabarov mentlərin tikdiyi torba ilə tutulur və az müddət sonra siz onun kamerasında özünü tavandan asmış halda tapılır. Məhbusların dediyinə görə bir gün əvvəl Saşa kamerada deyib gülür, yeyib içirmiş və onda intihar əhval-ruhiyyəsi hiss olunmurdu. Xabarovun yaxın ətrafı onun ölümündə Aslan Usayanı təqsirkar sayırdı. Lakin nədənsə prokurorluq Uralmaş qruplaşmasının liderinin ölüm işini araşdırmadan dayandırdı. Arutyunovun araşdırması. İzvestiya qəzetinin əməkdaşının apardığı araşdırmalarda qətildə Slavyan barmağının izi olduğu barədə yazılırdı. Qeyd olunurdu ki, Slavyan zakonniklər arasında böyük çəkiyə malik Aleksey Suvorov və onun yaxınları 3 il əvvəl güllələnərək qətlə yetirilən Ivankovun ölümünü məhz Usayanın təşkil etdiyini dəfələrlə bildirmişdilər. Usayan tərəfdarları isə bu qətlin Rövşən Lənkiranskinin qruplaşması tərəfindən törədildiyi haqda şayələr yaymağa başlamışdılar. Operativniklər və jurnalistlər xaç atasının Troyekurovsk qəbirstanlığında baş tutan dəfnində və sonradan təşkil olunan paminkada Slavyan avtoritetlərin iştirak etməməsinin səbəbini də məhz bu amildə görürdülər. Detxasanla vidalaşan zakonniklərin böyük əksəriyyəti Qafqazlılar idi. Slavyanlardan yalnız Vasya Vaskres və Viktor Sezar mərhumun ruhuna dualar səsləndiriblər. Verilən xəbərlərə görə, Slavyan avtoritetlərin qəbirstanlığa getmələrinə zapret qoyanlar Petrik Yuri Esin, Aleksey Zabavin və Sergey Aksyonov olub. Qeyd eləmək lazımdır ki, Petrik hələ 2009-cu ildə Yaponçik qəbirə qoyulanda məzar başında söz verirəm ki, qətlin sifarişçisini tapacam və onun qarnını güllə ilə dolduracam demişdi. Bir il sonra Tver küçəsində killer Usayanın başını deyil, məhz qarnını nişan almışdı. Yara ölümcül olmamışdı. Bir il öncə Yunanıstanda Detxasanın tərəfdarlarının iştirakı ilə keçirilən Sxotkada çıxış edənlər Petriki oğru əqidəsinə riayət etməyən biri kimi tərifləmişdilər. Onlar Suvorovun Usayan klanına qarşı duranlarla yaxın əlaqələrini tənqid atəşinə tuturdular. Buna baxmayaraq, məsələ Petrikin tacının əlindən alınması həddinə çatmadı. Çünki hiləgər tülkü Ivankovdan sonra Slavyan oğrular arasında nüfuza görə nömrə bir hesab edilirdi. Versiyaların birinə görə, ehtiyatı heç vaxt əldən verməyən Petrik, uzun müddət Yaponçikin qətlində günahkar bildiyi Usayandan qisas almaq üçün lazımi anın yetişəcəyini gözləyirdi. Belə fikirlərə səbəblər də az deyildi. Ivankovla Detxasanın yaxınlığına baxmayaraq, söhbətlər gəzirdi ki, Yaponçik kriminal aləmin patriarxı, Deduşka üçün əngəlli figur sayılırdı. Ivankov daim ondan yuxarı müstəvidə dayandığını hiss etdirmək naminə, abşaqdan düzgün istifadə olunmadığını xatırladır, başqalarının cəsarət etmədiyi iradlarını bildirirdi. Petrikin fikrincə, Yaponçiki güc strukturlarının xüsusi təyinatlı əməkdaşı olan killer aradan götürmüşdü. Detxasanın Daxili İşlər Nazirliyində və FSB-də çalışan yüksək çinli zabitlərlə yaxın əlaqəsi isə kriminal aləm adamlarına sir deyildi. Usayan sadəcə Ivankovla Tariel Anyani klanı arasında əlaqələrin kəskinləşəcəyi anı gözləyirdi. Həqiqətən də 2009-cu ildə Yaponçikə olan sui-qəstdə
bütün şübhələr Taronun və ona yaxın vorların üzərinə yönəlirdi. İstisna deyil ki, 50 yaşlı Patrick də onkoloji kombinasiyadan istifadə edərək Detxasanı aradan götürüb. Bu halda bütün əsas versiyalar Anyani qrupunun liderləri sayılan Merab Cangveladze ilə Rövşən Caniyevin üzərinə yönəlmiş olurdu. Qətil haqqında mülahizələrini söyləyən xəfiyyələrdən biri MBN informasiya agentliyinə deyib, Patrick çox ağıllı və ehtiyatlı adamdır. O, Grossmeister kimi bir neçə gediş əvvəli fikirləşir və Enşpeli çox yaxşı bilirdi. Təsadüfü deyil ki, onun daha bir kliçkası var, hiyləgər Lençik. Maraqlıdır ki, Suvorov hələ 1990-cı illərdə Qafqazlı Çernomazlara qarşı müharibədə Orekhovski Silvestrlə birləşərək Çeçənlər və digər qaraları Moskvadan qovmağa can atırdı. Patricklə bağlı versiyada qətlə doğru uzanan xətlər çox olsa da, istintaqda barmaq iliştirəsi dəqiq faktlar yoxdur. Kim öldürüb Usayanı, güc strukturları, yoxsa Merab Cangveladze, bəlkə Rövşən Caniyev, bəlkə Aleksey Suvorov, bəlkə də başqaları. Biz yəqin ki, heç vaxt patriarxın kim tərəfindən öldürüldüyünü bilməyəcəyik, yazırdı İzvestiya.